Elhamdülillahi Rabbil alemin, bari'il helâ'ihi ecma'in, ba'isil enbiya'i vel mursalin, khalıq'is semavati vel arazin. Sümme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefi'i zunubina, habibina, habibil alemine, ebil qasimi Muhammed. Allahümme selam Muhammed. وَلَعْنُ الدَّائِمْ عَلَىٰ أَعْدَائِهِمْ أَجْمَعِينَ مِنَ الْآنَ اِلَىٰ لِقَاءِ يَوْمِ الدِّينِ Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem, böylerime, azizlerime, seyyidlerimize, sesimizi eşiden, bizi izleyen herkese. Allah'tan dileyek, Allah bu günümüzü cümle beşeriyete, bizlere mübarek karar versin inşallah. Amin. Bildiğimiz kimi bugün cüm'a günüdür. Cüm'a seyyidül eyyamdır. Hafta günleri içerisinde güneşin üzerine düştüğü en nurani, en ruzili, en bereketli bir gündür. Ve elave bildiğimiz kimi üç əzəmətli mübarək ayın astanasındayıq. Artıq Rəcəb ayı bu akşamdan inşallah ki daxil olar. Rəcəb ayı, ardıca Şaban və mübarək Ramazan ayı. Odur ki, əzəmətli günlər və eyni zamanda da Rəcəb ayının birinci günü İmamət aləminin parlaq siması olan 5-ci imamımız İmam Muhammed Baqir əleyhissalamın da Allahın salavat salamı olsun təvəllüd günüdür. Mən həmi cümə günü münasibəti ilə, həmi Rəcəb ayının gəlişi münasibəti ilə və 5-ci imamımız İmam Muhammed Baqir əleyhissalamın təvəllüdü münasibəti ilə bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri və xüsusilə siz əzizlərimi səmimi dildən, qəlbdən təbrik edirəm. Allah bu bərəkətli, əzəmətli, fəzilətli, şərafətli günləri bizlərə mübarək qərar versin inşallah. Bugün cümə söhbətində İmam Muhammed Baqir əleyhissalamın viladəti ilə, onun təvəllüdü ilə, dünyaya gəlməsi ilə bağlı o mövzu ətrafında danışarıq. Amma artıq qeyd etdiyimiz kimi əzəmətli və fəzilətli ayın astanasında olduğumuza görə bu mövzuya keçməzdən öncə xülasa bir şəkildə Rəcəb ayı haqqında istəyərdim sizinlə bölüşüm. Və sonra İmam Muhammed Baqir əleyhissalamın təvəllüdü ilə bağlı söhbətimə davam edib. Bildiyimiz kimi Rəcəb ayı bu Hicri qəməri təqvimi ilə demək 7-ci aydır. Ay sıralamaları ilə 7-ci ay, ardıca Şaban ayı və sonra mübarək Ramazan ayı gəlir. Rəcəb ayı əzəmətli və hörmətli aylardandır. Hətta cahiliyyə dönəmində belə Peyğəmbərimiz Peyğəmbərliyə Allahın salavat salamı olsun ona məbus olmazdan öncə Rəcəb ayı 4 haram ay ki var. Tək olan Rəcəbdir. Rəcəb, sonra Zilqədə, Zilhiccə və Mühərrəm ayı. Cahiliyyə dönəmində bu 4 ay daxil olanda hətta bir-birləri ilə savaşmazdılar, cihadları belə dayandırardılar. Bir sözlə, hətta cahiliyyə dönəmində bu Rəcəb ayı özü əzəmətli və şərafətli aylardan biri olub. Və İslam Peyğəmbərimizin Peyğəmbərliyə məbus olduğundan sonra bir az da ayın əleykümüsselam savab və fəzilətlərini daha da hədislərdə, rəvayətlərdə bugünümüzə gəlib
çıxıb, aleykümselam. Bu günümüzə gəlib çıxıb. Ümumiyyətlə, Rəcəbin bir neçə mənası var. Bir mənası da hörmət, təzim, təkrim deməkdir. Xülasa şəkildə işarə etmiş olsaq, hədislərdən bugünümüzə gəlib çıxan Peyğəmbərimizin kəlam-ı şəriflərində var ki, Rəcəb ayı istiğfar ayıdır. İnnə şəhrə Rəcəb şəhrül istiğfar. İstiğfar ayıdır. Mənim ümmətimin tövbələrinin qəbul olduğu, günahlarının bağışlandığı bir aydır. Biz artıq mənəvi bir aya hazırlıq görürük, tədarik görürük. Ramazan el-mübarəkimizin daha mənəvi, daha gözəl, daha ilahi rəngə boyanaraq keçməsi üçün biz artıq indidən əməllərimizə, niyyətlərimizə, büsbütün hərəkətlərimizə diqqət etməliyik. Və bizə tövsiyə olunan budur ki, bu ayın əzəmət və hörmətinin fərqinə varaq. Çünki bu ayda bizə tövsiyə bir neçə əməl olunub. Mən onları xülasa bir şəkildə qeyd eləyəcəm. Əgər bir yaddaşlıq özün üçün etsən daha gözəl olar. Çünki insan sözünün bir mənası da unutqan deməkdir. Ola bilər xütbəyə qulaq asarkən yadında qalar, amma o qədər problemlər, o qədər hadisələr var. Çıxandan sonra yadından çıxa bilər. O el dili var təcrümə və mövlud ərəfəsidir deyə bunu söyləyirəm. O bəzən birindən bir söz soruşanda deyir, məsələn, yadımda qalmıyor. Deyirsən, axı, bəs necə oldu? Bir gülmək üçün yumor hissi olaraq deyir, qardaş, səhər yediyim, məsələn, yadımda deyir, o bir məcazi mənada, yəni insanlar o qədər gün ərzi informasiya qəbul edir, o qədər məlumatlarla dolur və artıq insan beyni müəyyən nələrisə unutmaq məcburiyyətində qalır. Əslində, unutqanlıq Allahın insana bəxş etdiyi elə nemətlər sırasındadır. Ona görə ki, bəzi hadisələrlə qarşılaşırsan, günlərlə o hadisənin şokundan, stresindən qalxa bilmirsən, nə yeyə bilirsən, nə içə bilirsən. Əgər o hadisəni Allah sənə unutdurmasaydı, sən mən bu yaşa gəlib çıxmazdıq. Yəni, bəzən görsən, elə bir hadisələrlə, istər özünlə bağlı, istər ailə ilə, övladla, sənə can təkə əziz olan insanlarla, məsələn, 5 gün, 10 gün, 1 ay, qarşılaşdığın insanlar deyir, qardaş, nə olub, nə hadisə baş verib, səndə axı bu cür sürətlə dəyişiklik nədən oldu? Yəni, insan hadisədən təsirsiz qala bilmir, təsirsiz ötüşə bilmir. Ona görə tövsiyə edərdim ki, ya telefonumuzda bir qeydiyyat alaq, ya yanımızda qələm və dəftər olarsa, xüsusilə o daimi cümləyə gələn əzizlərimiz olsun ki, ayə, hədis, biz qeyd eləyək ki, çıxandan sonra növbəti həftə, cümləyə qədər onun üzərində əməli baxımından öz üzərimizdə onu tətbiq eləyək deyə. Nəzəriyyədən daha mühüm tətbiqdir. Yəni, insan fikri söyləyə bilər, amma həmin fikrin əməldə tətbiqinə daha çox fayda və daha çox savab verilir. Yəni, bu danışılanlar elə nəzəriyyə mərhələsində qalmamalıdır. Nəzəriyyədən artıq tətbiqə əməli, praktikaya keçməlidir deyə, onun üçün də bu danışılanlardan bəzi özümüzə qeydlər, notlar götürməliyik ki, onların üzərində hərənin müəyyən cəhətdən zəifliyi və nöqsanı var. Onları aradan qaldırmaq üçün bunu etmək lazım. Və Rəcəb ayında da çox əməllər tövsiyə olunur. Mən əsas mühüm hədislərdən iqtibas olunmuş, ən çox daha önəm və diqqət ayıracağımız 5 mühüm əmələ yönəlmək və köklənmək istəyirəm. İlk olaraq bu ay tövbə və istiğfar ayı olduğuna görə biz günahlarımızı yadımıza salaraq
peşmançılıq hissi keçirərək və mən dəyişməliyəm, mən düzəlməliyəm deyə özümdə bunu mərkəzləşdirərək, fikri formalaşdıraraq bunun üzərində dayanmalıyam. Tövbə və istiğfar. Birinci, bu ayda bizdən ən mühüm tələb olunan əməl. Deməli, günahlarımı yadıma salaraq peşmançılıq hissi keçirib, Allahım, məni bağışla. Allahım, etdiyim günahları mənim üçün keç deyə. Bu bir. İkinci tövsiyə olunan oruc olmaq. Rəcəb ayında oruc olmağın savabı. Təbii ki, ilin bütün günlərində, ayın bütün günlərində oruc ola bilərsən. O vacibi Ramazan ayını çıxma şərti ilə müstəhəbbi günlər və əsas iki günü fitir bayramı və qurban bayramına çıxma şərti ilə, yəni o iki gündəki oruc olmaq şəriyyətimizə görə haramdır, yasaqdır, olmaz. Digər günlərdə isə oruc olmaq müstəhəbbidir, bəyəniləndir. Amma bu ilin günləri içərisində, Rəcəb və Şaban ayındasa daha çox təkidlə, daha çox hədis və rəvayətlərimizdə oruc olmağı sifariş edənlər. Çünki Rəcəb ayı daxil olanda Peyğəmbərimiz oruc olardı, məsum imamlarımızın haqqında var, İmam Muhammed Baqir, İmam Cafer Sadiq, İmam Əli və digərlərinin haqqında ki, səhabələr deyir ki, bu aylar daxil olanda biz görərdik ki, məsumlarımız oruc olardılar, oruc tutardılar. Və buradan bir fikri məsələni vurgulamağı özümə borc bilirəm ki, bildiyimiz kimi boynunda qəza namazı olan kəs, mükəlləf insan müstəhəbbi namaz qıla bilər. Məsələn, mənim tutaq ki, 5 il boynumda qəza var, 15-də başlamalıydım, başlamışam 20-də misal olaraq. İndi ziyarətə getmişəm. Məsələn, istəyirəm 2 rəkət namaz qılım, qıla bilərəm. Yəni, boynunda qəza namazı olan müstəhəbbi namaz qıla bilər, gecə namazıdır, qıla bilərsən. Amma boynunda qəza orucu olan şəriət hökmlərimizə görə müstəhəbbi oruc tuta bilməz. Öncə qəza orucularını bitirməli və müstəhəbbi orucularına başlamalı. İndi buradan bir sual yarana bilər. Bu qədər ki, Rəcəb ayının fəzilət və savabları haqqında danışılır. Hətta hədislərdə var ki, fəzilət və əzəmət baxımından Rəcəb ayı daha üstün. Bu təşviq təbii ki, həvəsləndirici, motivasiya verici kəlamlardır və həqiqəti də var. İndi biri məsələn deyə bilər ki, axı mən istəyirəm bu savabdan məhrum olmayam. Əliboş olmayam. Axı, mən də istəyirəm bu savabları əldə edim. Bəli, o da mümkün deyil. Əgər sən bu mübarək günlərdə, Rəcəb ayında, Şəban ayında, xüsusilə əlamətlər, mövludlar günlərində oruc olmaq istəyirsənsə və boynunda qəza orucun varsa, sən qəza orucu niyyət eləyəcəksən, həmi bir gün qəzandan silinər və Rəcəb ayında tutduğuna görə də elə Rəcəb ayının savabını da Allah sənə verər. Savab sahibi o, mərhəmət sahibi o. Biz uca Rəbbimizin mərhəmətinə o qədər etiqadlıyıq ki, hətta sən qəza niyyəti ilə tutmağınla qəzandan da silinər və əgər boynunda qəza olmayıb Rəcəb ayının orucunu tutub hansı savabı əldə edəcəkdinsə, uca Rəbbimiz həmin savabı da həmin şəxsə verər. Deməli, boynunda qəza orucu olub tutan daha qabağa düşmüş olur məcazi mənada. Yəni, həm qəzasından gedir, həm də ki, Rəcəb ayının savabını əldə etmiş olur. Deməli, ikinci, 5 mühüm əməldən ikincisi, oruc olmaq, oruc tutmaq və üçüncü tövsiyə olunan bu ayda salavatı çox çəkməyi. Həm də olsun ki, bunları hər birimiz eləyə bilərik. Elə birin o eldili desək, isti-isti elə bu ayın gəlişi ilə əlaqədar Allah bizi salavat əhlindən, salavatı çox zikr edənlərdən
qərar versin deyə Muhammed və Ali Muhammedə sələvat sifidir. Allahümme səllə Muhammed və Ali Muhammed. Və dördüncü mühüm tövsiyə olunan əməl namazlarımızı ilk vaxtında, əvvəl vaxtında qılmaq. Təbii ki, biz həmişə namazlarımızı əvvəl vaxta qılmalıyıq. Amma az öncə qeyd etdiyim kimi, bu ay bizi ruhən, mənən daha yüksəliş olan Ramazan ayına götürdüyünə görə, yaxınlaşdırdığına görə, biz bu mənəvi məsələlərdə son dərəcə diqqətli olmalıyıq. Namazları əvvəl vaxta qılmaq, səhlənkarlıq eləmək olmaz. Məsələn, azan verilir, deyirsən hələ azan verilir, vaxta var da qılaram. Biri ilə danışırsan, söhbətin şirinliyini kəsmirsən. Bu tərəfdən hər şeyim Allaha qurban, canım, malım, ailəm filan deyirsən. Amma bəzən biri ilə bir əlün ola bilər. Məsələn, əlündə bir işin ola bilər, saxlaya bilməzsən, söz verin. Bu müstəsna zəruri halları çıxırıq aramızda müxtəlif peşədə. Sahədə çalışan qardaşlarım, əzizlərim var. Bu müstəsna halları. Amma onunla belə yenə də ömrüm və işim bərəkəti elə namaz vaxtı işi saxlayıb, namazı qılıb sonra davam etməkdədir. Onda bir bərəkət var, onda bir ləzzət var, onda bir mənəvi dadı var. Əgər o dadı dadsın, o dadı damağında qalsa ona can atacaqsan. Yəni ki, bu bir ilahi eşqidir, mənəvi eşqidir. Hətta hədislərdə varımızdır, İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, La yənalu şəfaətünə mən istəxəffə salat. Namazı yüngül sayana, namaza əhəmiyyət verməyənə bizim şəfaətimiz çatmaz, ona yetişməz, nail olmaz. Ona görə biz bu ayda tövsiyə olunub, dördüncü mühüm əməl, namazlarımızı vaxtı-vaxtında qılmaq, ilk vaxtda qılmaq və beşinci tövsiyə olunub Qur'an oxumaq. Deyə bilərsən, mən ərəb dilində Qur'an oxuya bilmirəm, deyə bilərsən, işimlə əlaqədar vaxtım yox. Amma biz hər gün namazımızda Qur'an-ı Kerimin iki surəsini oxuyuruq. Fatihə surəsi, bir də İxlas və ya Tohiddə iki adı var surənin. Və hədislərdə də varımızdır. Peyğəmbərimiz Rəcəb ayı daxil olanda buyurardı ki, İnnə şəhra Rəcəb şəhrullah və şəhra Şaban şəhri və şəhra Ramazan şəhrul ümmə ya şəhru ümməti. Deyərdir, Rəcəb ayı Allahın ayıdır, Şaban ayı mənim ayımdır, Ramazan ayı isə ümmətimin ayıdır. Yəni, Allah, Peyğəmbər və ümmətin, təbii ki, sonda bəşəriyyətin, uca Rəbbimizin mənəviyyat dolu ayında bu faydalardan istifadə etməsi üçün Quranın da məhz elə oxunması Allah ayı olduğundan İxlas surəsi Quranın üçdə biridir. Sülsül Quran deyərlər. Quranın üçdə biri. Əgər üç dəfə sən İxlas surəsini oxusan, elə bir Qur'anı xətm etmişin savabı verilər. Yəni, bu demək deyil ki, biz Qur'anı xətm eləməyək, ancaq üç dəfə İxlas surəsini oxuyaq. Bu mənaya da gəlməsin. Amma sadəcə savab baxımından ola bilər, məsələn, biri Qur'an oxuya bilmir, amma İxlas surəsini oxuya bilirsə, uca Rəbbimiz onun bu əməlinə də bu savabın verilməsini tövsiyə edib. Deməli, 5 mühüm əməli xülasə olaraq qeyd eləyək, biraz ortada izahlar verdik deyə yaddan çıxa bilər. İlk olaraq tövbə və istiğfar, 2 oruc tutmaq, 3 çoxlu salavat zikr eləmək, 4 namazlarımızı əvvəl vaxtında qılmaq, 5 Qur'an oxumaq. Bu ayda əgər bu 5 mühüm əmələ hər birimiz diqqət etmiş olsaq, mən əminəm ki, biz Şaban ayında və Ramazan-ül-Mübarək ayında daha mənəvi rəngə boyanacaq. Həm də Rəcəb ayını bənzədi bilər
Aramızda burada kənd təsərrüfatı ilə məşğul olanlar və məlumatlı olan insanlar bilər. Öncə toxum əkilir, sonra o bezərlir. Məsələn, vaxtı-vaxtında suyu verilməlisə suyu verilir, nə bilim, gübrəsi və s. Və o göyərmə, bitmə mərhələsi olur. Və sonucda, ən sonda, əgər meyvədirsə, yetişəndən sonra dərin vaxtıdır. Məsələn, buğda, arpa, yonca, digərdirsə, onun biçin vaxtıdır. Yəni, məhsulu yığın vaxtıdır. Demək, biz daha səmərəli olsun deyə, daha məhsuldar olsun deyə, biz Ramazandan yox elə indidən başlamalıyıq. Yəni, məsələn, biri ilə küslüsənsə, indidən barışmalısan. Əgər biri ilə alıb verəcəyin varsa, aranızda müəyyən narazılıqlar varsa, onu indidən sən mümbit şərait qurmalısan. Artıq o torpaq, rayon əhli bilir də, torpağı arata qoymaq var. Məsələn, sən buğdanı elə yerə səhmirsən ki, bir onu qac deyirlər. Qac deyəndən sonra biraz arata yer, mümbit şəraitə gələndən sonra vaxtı çatanda toxumu əkirlər, səpirlər. Artıq bizim həmin o mümbit fəzanın yaranması üçün o mənəvi abu havanı biz Ramazanın mübarəkdə əldə eləməyimiz üçün artıq bu gecədən başlamalıyıq. Yəni toxumumuzu əkək və məhsuldar olması üçün də onun faydası Rəcəb ayının gecələrinin xüsusi namazları var. Həmin namazları qılmaqla, gün ərzi salavat çəkməklə, namazlarımızı vaxtı-vaxtında qılmaqla və Quran oxumaqla Allahla ünsiyyətdə, irtibatda, dialogda olaraq büsbütün baxıb görərsən ki, sən ilahi bir rəngə boyanmısan, ilahi bir qoxu səndən gəlir. Görürsən, məsələn, biri ilə danışanda deyir, danışdım, elə bil, içim rahatlaşdı. Elə bil ki, üstümdə bir yük var idi, yüngülləşdi. Allah insana o gözəlliyi, o ülvi məqamı bəxş eləyir. Ona görə biz bunları əldə edə bilərik, amma aman bu nəfsin əlindən. Bu nəfs, bu şeytan bəzən insana yol vermir. Bilirsən, amma əməl eləmirsən. Ona görə hər birinizdən təvəqqi ricam budur ki, bu məsələlərdə və bu mənəvi aylarda bu mühüm məsələlərə diqqət eləyək və əməl edək ki, Ramazan-ül Mübarəkə daha tədarüklü, daha hazırlıqlı olaq. Muhammed-u Ali Muhammed'e salavat şükürdür. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Ve Recep ayı hakkında son bir hədisi deyim. Keçim İmam Muhammed Baqir aleyhisselamın hayatı hakkında kısaca məlumat verir. Hatta hədislerde varımızdır İmam Musa Kazım aleyhisselam, 7. imamımız buyurur, qale aleyhisselam Recep nehrun fil cennet. Recep behiştə, cennetdə bir çayın adıdır. Az öncə mənaları haqqında danışdıq. Amma Həzrət buyurur ki, Rəcəb behiştə bir çayın adıdır. Əşəddü bəyazən minəlləbən və əhləv minəl-əsəl. O çay süddən də ağ, süddən çox ağ və baldansa çox şirindir. Fəmən samə yəumən min Rəcəb səqahullahu min zalikən nəhrə. Əgər kim Rəcəb ayından bir gün oruc ola bilsə, bir gün oruc tuta bilsə, İmam əleyhissalam buyurur ki, uzar Rəbbimiz həmin çaydan həmin şəxsə əta edər, həmin şəxs həmin çaydan onun suyundan istifadə edər deyə. Təbii ki, oruc olmağın savabları haqqında çoxlu hədislər var. Növbəti həftələrdə də biz çalışacaq ki, ayın fəziləti barəsində də və tutulan orucların savabı fəziləti haqqında yenə danışaq. Allah bizi məhz elə həmin çaydan
su içenlerden karar versin. Amin. Ve kıyamet günü uza Rabbimiz bir meleğe havale eder ki uza sesle seslensin. Eynar Recebiyyum, hardadır Recepliler? Hardadır Recep ayının o savablı fəzilətli əməllərini edənlər? Hardadır Recep əhli səslənəndə? Kaş o anda mən də buradayam deyə deyən kəslərdən olaq inşallah. O an hər kəs mən buradayam, mən Recep əhlindənəm deyə dedikdə onların başlarında büllurdan bir tac olar, həmin tac ətrafı öz nuru ilə qərq edər. Allah o əzəmətli, o şərafətli, fəzilətli anı, günü görməyi hər birimizə nəsib eləsin inşallah. Bəli, eyniliklə Rəcəb ayının birinci günü, ilk günü 5-ci imamımız İmam Muhammed Baqir əleyhissalamın da təvəllüdüdür. İmam Muhammed Baqir əleyhissalam bildiyimiz kimi Mədini Münəvvərədə dünyaya gəlib, 4-cü imamımız İmam Zeynül Abidinin evində, yəni ata tərəfdən İmam Hüseyn əleyhissalama, anası da İmam Həsən əleyhissalamın qızı. Çünki İmam Zeynül Abidin əleyhissalam əm oğlu, əm qızı ailə qurublar deyə. Yəni, həm ata tərəfindən, həm də ana tərəfindən ilə imama, yəni ata tərəfindən İmam Hüseyn əleyhissalam, ana tərəfindənsə İmam Həsən əleyhissalama nisbəti verilən imamımızdır. Və İmam Muhammed Baqir əleyhissalamın o qısaca həyata haqqına baxış eləmiş olsa, demək Rəcəb ayının ilk günündə dünyaya gəlib və atası 4-cü imamımız İmami Zeynül Abidin əleyhissalamdır. Həzrətin bir neçə ləqəbi var, amma içərilərində ən məşhur olan Baqirül Ülumdur. Baqir, İmam Muhammed Baqir. Yəni, Şakir ləqəbi də var, Hadi ləqəbi də var, amma ən daha çox insanlar arasında məşhur olan Baqirdir. Baqir də ərəb dilində yaran, bölən, parçalayan deməkdir. Baqirül Ülum, yəni elmləri yaran, elmlər. O çətin dövrlərinə rəğmən, o çətin vaxtlarına baxmayaraq, İmam əleyhissalam tələbələr yetişdirib və hətta İmam Muhammed Baqir və İmam Cəfər Sadiq əleyhissalam dövründə təqribən 4000 elm əhli Muhammed İbn Müslim kimi, Zürarə kimi, Hişam kimi, Bəhlül Danəndə kimi, Hal Cabir və Cəbir. Hal-hazırda o Cəbir elmi ki, o Cabir ibn Həyyan İmam Cəfər Sadiq əleyhissalamın tələbəsidir. Hal-hazırda ilə dünyada bütün ölkələrdə tədris olunan elmin banisini, əsasını qoyan məhz elə İmam Cəfər Sadiq əleyhissalamın tələbəsidir və elmin adı da elə məhz onun adı ilə bağlıdır. Demək, nəsəbi baxımından dediyi həm ata tərəfindən, həm ana tərəfindən Peyğəmbərə imamlar vasitəsilə çatır və həzrətin əzəməti haqqında bir olmuş hadisəni deyim və sözümü elə bununla da xülasələşdirim. Deməli, mərhum İrbili adlı alim Kəşfül Qummədə kitabının adıdır. Bu İrbil, Ərbil indi İraqın şəhərlərindən biridir, Mosul, Kərkük istiqamətində yerləşir Ərbil. Həmin şəhərə nisbəti adı ilə verilir. Necə məsələn bizim böyük alimlərimizdən məsələn də Ayətullah Bakuvi, məsələn Bakılı, Səlyani, Səlyanlı, bəzi məsələn Kompani, Naxçıvani qədim əsərlərimiz də var və İravani məsələn də hal-hazırda o nəsil Nəcəf şəhərində, İraqda yaşayır və mərhum İrbili Kəşfül Qummə əsərində Muhammed İbn-i Müslimi Məkki adlı bir nəfərdən nəql eləyir ki,
Deyir, bir gün mən Cabir ibn-i Abdullah Ənsari ilə bir yerdə idim. Cabir ibn Abdullah Ənsari də Peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləmin səhabələri içərisində ən uzun ömürlü səhabələrdən biriydi. Yəni, Peyğəmbərimizin salamını 5-ci imamımız İmam Muhammed Baqir aleyhi səlama yetirmiş. Deyir, mən bir gün Cabir ibn Abdullah Ənsari ilə, yəni mühacirlər Məkkədən Peyğəmbərlə Mədiniyə gələnlərə deyirdilər. Ənsarsa Peyğəmbəri Mədinədə qarşılayanlara deyirdilər. Demək, deyir Cabir ibn Abdullah Ənsari ilə bir yerdə idim. Gördük, İmam Zeynül Abidin əleyhissalam öz oğlu ilə gəldi. Həzrət ora çatanda oğluna, o balaca körpüyə dedi, qabbir rəsə ammik. Oğlum, əminin başından əlaməti, hörmət əlaməti olaraq öpkünən, əmin Cabirin başından öpkünən, deyir, o balaca az yaşlı gəldi Cabirin yanına və atasının dediyi kimi hörmət əlaməti olaraq öpdü. Fəqalə Cabir, mən haza. Cabir ibn Abdullah Ənsari yaşlanmışdı, daha gözü görmürdü. Deyir İmam Zeynül Abidini ki, səsindən tanıyırdı. Dedi ki, bu kimdir? Bu uşaq kimdir? İmam Zeynül Abidin əleyhissalam buyurdu, haza İbni Muhammed. Bu mənim oğlum Muhammeddir. Çünki İmam Muhammed Baqir əleyhissalama Peyğəmbərimizin oxşarlığı olduğuna görə ilə Peyğəmbərimizin adını qoymuşdular. Deyir, bunu eşidəndən sonra Cabir ibn Abdullah Ənsari gözü görməsə də o balaca körpəni bağrına çəkərək ya Muhammed adıdır deyə Rasulullah yaqra'u aleykəssalam bu sözü dedi ki, ya Muhammed cəddün Rasulullah sənə salam göndərir. Peyğəmbər sənə salam göndərir. Orada olanlar Cabirə dedilər ki, bu nə sözdür? Yəni, necə Peyğəmbər salam göndərir? Cabir deyir ki, Kuntu mə Rasulillah vəl-Hüseynu fi hicrihi və huvə yulaibuhu. Deyir, mən bir gün Peyğəmbərin o axır vaxtları idi, yanındaydım. İmam Hüseyn əleyhissalamda hələ körpə uşaq idi. Bunu Cabir ibn Abdullah Ənsari ətrafında olanlara danışır. Deyir, mən Peyğəmbərin o axır vaxtları idi, yanındaydım. İmam Hüseyn əleyhissalam da otaqda oynayırdı. Deyir, Peyğəmbərin yanına gəldi İmam Hüseyn əleyhissalam. Hətta Peyğəmbərimiz əyləşdi. İmam Hüseyn əleyhissalam onun dizi üstündə əyləşdi. Və orada bir söz dedi. Dedi, ya Cabir, in rəəytəhu faqrahu minni əssalam. Bir vaxt gələr mənim bu İmam Hüseynimin nəslindən Muhammed adında bir övlad dünyaya gələr. Cabir, sən onu görərsən, onu görəndə mənim salamımı ona deyərsən. Gör, necə bərəkətli ömür görüb, yaşayıb. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmi görüb. Qızı Zəhra salamullah aleyhanı görüb. Mövləl-müvahidin vəl-müttəqin əmirül-müminin Aliyyəl-Murtəza əleyhissalamı görüb, İmam Həsən əleyhissalamı görüb, İmam Hüseyn əleyhissalamı görüb, İmam Zeynül Abidin əleyhissalamı görüb, 7-ci məsum İmam Muhammed Baqirə Peyğəmbərimizin salamını çatdırıb görür. Bir bərəkətli ömrə bax, 7 məsum dərk edib. Deyir Peyğəmbərimiz buyurdu ki, Cabir, in rəəytəhu faqrahu minni əssalam. Onu görsən ömür vəfa qılsa, məndən ona salam deyərsən. Və Cabir ibn Abdullah Ənsari deyir ki, mən elə Peyğəmbərimizin o sözünü, o vəsiyyətini yerinə yetirirəm. Deyirəm ki, ya Muhammed, cəddün Rasulullahdan sənə salam var, cəddün sənə salam göndərib. İmam Muhammed Baqir əleyhissalam onun Baqir adlanması, Baqirül Ülüm, elmləri yaran,
zəngin, fundamental, köklü, əsaslı bilgilərə sahib elmlərə yiyələndiyinə görə və vaxtımız çox keçdi deyə, amma İmam Əleyhissalamın öz imaməti dövründə ona verilən suallara verdiyi cavablar və o əzəmət, kəramət və baş verdiyi hadisələr tarixdə çoxdur. Və biz vaxtın azlığını nəzərə alaraq elə burada kifayətlənirik. Allahdan diləy və istəyimiz budur ki, Allah dünya və uqbada bizi Quran və Əhl-i Beytdən ayrı salmasın. Amin. Bu cümə günü ümmətə və bizlərə mübarək qərar versin. Amin. Rəhman və rəhim olan Allahımız bizi bağışlayaraq öz huzuruna günahsız qulları tək aparsın. Amin. Və Allahdan diləyək, mübarək bu Rəcəb ayının gəlişi ilə hər birimizə ömrümüzdən o möhləti, fürsəti versin ki, bu ayda oruc olmağı, Quran oxumağı, duaları, zikirləri etməyi hər birimizə nəsib eləsin. Amin. Allahdan diləyək, qəlbimizin dərinliyində kini, fəxaləti, pisliyi bizlərdən uzaq eləsin. Amin. Dini İslama quvvət versin. Amin. Dinin düşmənlərini məhv nabud eləsin. Amin. Övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara oğul qız fərq eləməz gözəl pay verməklə onları sevindirsin. Amin. Hər birimizə halal, minnətsiz ruzilər nəsib eləsin. Amin. Bizləri dost, düşmən, cəmiyyət, ailə, övlad yanında xəcalətli eləməsin. Amin. Şəhidlərimizə rəhmət eləsin. Amin. Atalarına, analarına səbir versin. Amin. Qazilərimizə acil şifa inayət eləsin. Amin. Rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxlasın. Amin. Dünyada Əhl-i Beyt əleyhimus salamların ziyarətini, ığbadı onların şəfaətini bizlərə nəsib eləsin. Amin. Və bizlərdən dua etməsini istəyənlər, amma çox olduqlarından ad çəkməyə vaxt olmadığından bəzilərini deyib, bəzilərini unuda bilərik deyə, dua istəyənlərə, el, cəmaatla ümumi dua istəyənlərin Allah qəlblərindən, hacətlərindən agahsan, bütün çətinliklərini həllü rəva etkinə. Bütün məscidlərdə xidmətləri keçən, xüsusilə İmam Həsən əleyhissalam adına olan məscidimizin ilk günündən bugününə qədər və aydan artıq təmir bərpəmiz ki, gedir maddi, mənəvi, sözü ilə, pulu ilə, işçi kimi, büsbütün duası ilə biz bilmirik Allaha bütün edilənlər acahdır. Kimin nəzərlə payı xidməti varsa, Allah sən özün onu ali dərəcədə qəbul etkinə. Köməkli edənlərin malına, ailəsinə, bütün qazancılarına bərəkət verginə. Ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil etkinə. Muhammed o Ali Muhammed'e üç ucalı Muhammed'i sələvası çıxın. Allahümme salli ala Muhammed.